Zülfüqar Qubat bir maraqlı sual soruşur ki, eşitdiyimizə görə bir nəfər müxalifət funksionerlərindən birinin yaxın qohumu imtihanda çox cüzi bağlı çatmayıb. Həmin insana Ülfəz Elçibəylə xahiş edib. Elçibəylə sizdən xahiş edib ki, bəs Frankəsin yaxın qohumudur bu uşaq. Buna kömək et, qoy keçsin, çox cüzi bağlı çatmır. Siz isə ərizənizi yazıb gətirib bəyin stolunun üstünə qoyub demişsiniz ki, mən işdən çıxıram. Onu edə bilmərəm. Bəylə sizə deyib ki, ərizənizi götürün, çox sağ olun, mənə sizə kimi insanlar lazımdır. Belə rəvayətlər, belə əfsanələr çoxdur. Amma bunların hazırlığı... Sual verənə təşəkkür edirəm. Bəli, siz deyən kimi belə əfsanələr, rəvayətlər silsiləsindəndir. Məsələ biraz başqa cür olur. Yəni, Əlfəz bəyin mənim sınamağına ehtiyac yox idi ki, mən bunun üçün gərək ərizə yazıydım. Əlfəz bəyin məni kifayət qədər sınamışdı. Orada məni təyin eləyəndə təbii ki, təsadüfi təyin eləməmişdi. Məsələ belə idi. O zaman Əlfəz bəyə yaxın olan adamlardan birisi, mənim də dostlarımdan birisi, övladı aşağı bal toplayıb başqa bir ixtisasa düşmüşdür. O isə tibb universitetini istəyirdi. Və nə olmuşdu belə bir hadisədə? Və mənim yanıma gəldi və bu bir hadisə deyildi. Bizim çox görkəmli sənət adamlarımız, şairlərimiz. Var edirəm bura. Çox. Gəlirdilər yanıma. İzah edirdim ki, burada mən kömək eləyə bilmərəm, kömək eləmək mümkün deyil və mümkün olsa da kömək eləmərəm, çünki başqasının haqqını yeməkdir. Və bunlar belə narazı qalıb danışırdı ki, biz prezident bizi tanıyır filan. Deyirdim ki, mən bilirəm, prezidentin sizə hörməti var, buyurun, gedin yanına. Və Əlfəz bəy onları kimsinə izah edirdi, kimsinə başqa cür cavab verirdi. Bu dostuna da belə bir zarafatiyana cavab vermişdi ki, bəs mən ona söz deyə bilmərəm. Biz deyək, necəyəm deyə bilmərəm, siz ölkənin prezidentisiniz. O adam sonra mənə danışırdı, deyək ki, Əlfəz bəy də güldü mənə, dedi ki, mən ölkənin prezidentiyəm, amma o sahənin prezidenti odur, mən ona söz deyə bilmərəm. Təbii ki, Əlfəz bəy cavabı o adamı sakitləşdirmək üçün verirdi. Sizin ağlınıza gəlməyən adamlar övladları üçün gəlirdilər. Bunların içərisində məşhur sənət adamları, qələm əhli, Sovet dövründən qalıb bizim dövrümüzdə də vəzifə daşıyan adamlar. Bunların bəzilərini iki kəlmə bəs edirdi. Ki, başa düşdüm ki, bax, Azərbaycan dövlətinin siyasəti budur, biz burada heç kimə kömək eləməyəcəyik. Bəziləri isə bunu heç kim qəbul edə bilmirdi. Prezidentə gedib deyəcəm, buyur, gel. Ya narazı qalırdı, gedirdi, arxamca danışırdı, rəvayətlər quruldu və s. Amma hesab edirəm ki, hər kəs əmin oldu ki, biz burada heç kəsə üz görəni eləmədik. Azərbaycanda yüksək vəzifə tutan şəxslərin övladları, qohumları bu qəbulda kömək görmədilər. Amma tutaq ki, Əlfəz Elçibəy hakimiyyəti zamanı həbsdə yatan Vaqif Hüseynovun keçmiş Dövlət Təhlükəsizlik Komitəsinin sədrinin övladı çox yüksək balla universitetə qəbul olundu. Ya indiki baş nazirin müavini Elçin Əfəndiyev özünü müxalifətdə hesab edirdi. Özəm Milli İstiqlal Partiyasının deyəsəm üzvüydü ya təəssüf keçlərindən idi. Mən zəng edib ki, bəs bilirəm ki, biz müxalifətdəyik, bizim övladlarımızı qoymazsınız. Heç kim. Ali məktəbdə olsun. Heç kim özünüzə yaraşan söhbət eləmirsiniz.
nəticələr çıxarıb baxarıq. Hələ imtihanına başlanmamışdan deyək. Və məlum oldu ki, onun övladı yüksək balla yaxşı bir yerə qəbul oldu. Elmirə Axundova çox narahat idi övladı üçün. İndiki deputat. Bəli. Nəticələr açılanda, elan olanda bəlli oldu ki, onun da övladı çox yaxşı bir yerə qəbul olub. Bundan sonra Elmirə xanım hətta o zaman deyirdilər ki, biz Rusiyayla düşmənçilik filan. Literatur Naya qəzetə o zamanın məşhur qəzetlərinə. Düz bir səhifəlik yazı çap elətdirdi orada. Qəbul tanımlarından bağlı. Nə belə şeylər oldu. Çox maraqlıdır. Fəxrəddin Əlovun o bir sualından bu siyasi suallara keçək. Deməli, soruşur ki, sədr müavini olduğu ADİR-in perspektivləri barədə nə deyə bilər? Eyni zamanda Samir Əhmədov özü bir sirəm soruşur ki, ADİR partiyaya çevriləcək mi? Aydındır. Hə. Mən ümumiyyətlə, çox sadə bir məntiq var da, orada perspektiv görmürsənsə niyə oradasın? Belə bir sual çıxır. Təbii ki, mən ADİR-in perspektivini yaxşı görürəm və deyim ki, yarandığı müddət çox da deyil, amma az bir müddətdə özündən deyən siyasi partiyalar ADİR qədər təşkilatlanı bilməzdir. Çox qısa bir zaman içərisində biz 50-dən çox rayon təşkilatı qurduq. ADİR-in siyasi partiyaya çevrilib çevrilməyəcəyi məsələsində vurğun əyibin ola bilər sözünün bir çəkisi olsun. Amma heç bir halda qərarı nə qubadibad olun, nə vurğun əyib, nə də digər müavinlər verməyəcək. Bu qərarı versə, ADİR üzvləri verəcək. Əgər belə bir niyyət olarsa, o zaman biz ADİR-in müvafiq qurumları var. O qurumlarda bu məsələləri müzakirə edib qərar verəcək. ADİR-də durum demokratikdir mi? Əlbəttə. ADİR-in məclisi var. Bu qərar ancaq məclisdə müzakirə olunub verilə bilər. Yəni, tək şəxsin deyilsin, diktəsin. Heç bir halda. Heç bir halda bu şey olmayacaq. Nəinki mən hesab edirəm ki, o cür ciddi qərar nəinki məclisdə verilməlidir. Məclisdə hər bir təmsilçi öz yerli rayon təşkilatında bu qərarı müzakirə eləməlidir. Çünki ADİR indi bir hərəkət olaraq fəaliyyət göstərir. Hərəkət olaraq bizim təşkilatda başqa-başqa partiyaların nümayəndələri də var. Onların da fikrini mütləq almaq lazımdır. Çünki ADİR səhər partiyaya çevriləcəksə, o iki partiyanın üzvü ola bilməz. Seçim eləmək məcburiyyətində. Ona görə bu qərar yalnız və yalnız ADİR-in müvafiq qurumlarında verilə bilər. Sevinç Hüseynova soruşur, yazıb. Vurğun Əyyub indi ancaq keçmiş dividentlərinə görə tanınır. Güclü siyasətçi kimi ADİR təşkilatını niyə gücləndirə bilmir? Mən hesab edirəm ki, bu Müsavat Partiyasının indi nəzarət tərtişində olan Sevinç xanımdır. Sevinç xanım gibi Müsavat Partiyasını elə bir vəziyyətə çatdırıblar ki, indi nəinki ADİR, hətta zəif partiyalar belə onun gücdür. Müsavatda. Soruşanlar var. Tanımış bir adam yazmışdı mənə, amma xayiş elədi ki, adını deməyim. Anonim dedi saxla. Ki, müsavatda baş verən proseslərdə həm də Vurğun Bəy özü günahkar deyil. Nə mənada? Sual konkret deyil. Qurultaydan sonraki prosesdəki bölünmələr oldu. Müsavat indiki vəziyyətə gəldi, düşdü. Sizin təbirinizcə desək də, hətta ən zəif partiyalardan zəif. Yəni, onda özü də günahkar deyil indi. Çünki siz Müsavat Partiyasının zamanında ikinci adam olursunuz, ən səlahiyyətli adam olursunuz. Əz bəy, əvvəla mən təkcə ikinci adam olmamışam. Mən Müsavat Partiyasının əmanət edildiyi
az sayılı adamlardan biri ya. Ben müsavatın berpa aslında faaliyet gösteren ve o tesis konferansı da değildi. O da berpa kurultayına kadar onun merkezi nezaret teftişinin sədri olmuşum. Benim hayatımın büyük bir hissesi müsavatla bağlıdır. Ve ben özüme söz vermişim ki müsavat hakkında danışmayacağım. İndi de o sözü yalnız Sevinç Hanım'ın öyle o cür adeyir hakkında bədbin fikirlerine göre dedi. Ama danışmasanız da soruşurlar. Mesela Ehtiram Əsgərli soruşur ki müsavatı necə geri alır? Eski müsavat olacak. Her sual verene hürmetle yanaşıram. Onların sual vermek hüququ olduğu kimi benim de cevap vermemek hüququm var. Tabii ki. Ben istemiyorum ki benim indi müsavat hakkında danışacaklarım dikkati çok büyük problemlerden yayındırsın. Ama yayındırmaz. Növbəti bir konflikt, növbəti bir dedikodu söz atışmasına getirip çıxarsın. Tabii ki müsavatın indiki durumu məni narahat eləyir. Ama qətiyyən o işlere karışmak niyetim yoxdur. Ve onun bu vəziyyətə düşməsində də belki en axırıncı günahkar mən ola bilərim. Mən faktiki olarak partiyadan azad eləyiblər. Özü gülməli bir argumentlə azad eləyiblər. Ki güya mən üzvlük haqqı ödəməmişəm. Ha, o. Bəli. Azad eləmişdilər. Bəli. Və üzvlük haqqı nə qədər idi onun bir ayda? 1% əgər işləyirsənsə. Maaşın 1%. Ama bu argument o kadar gülməlidir ki. Yok, mesela özür istedim. Ayda ödəyəcəyimiz üzvlük haqqı nə qədər idi ki? Hatta o olmuş olsa bile. Yani işlemeyen adamlar için 1 manat idi. Ha, 1 manata göre sizin müsavatdan xaric. Ama benim axı müsavat için xərclədiklərim 1000 ilin üzvlük haqqını eləyər. Yok, absurd bir argument değil. İkincisi, benim iştirakım olmadan beni necə azad edirsiniz, beni dinləmədən? O da olmuyor. Olmuyor. Məni bir dəfə iclasa dəvət ediblər, mən də yazmışam ki, xəstəyəm, növbəti iclasa keçirir, gələrəm. Və bu qərar o qədər absurd idi ki, hətta rayon təşkilatı o qərarı ləğv elədi. Amma Müsavat Partiyasının nizamnamiyə cavabdeh olan qurumu Mərkəzi Nəzarət Təftiş Komissiyası rayon təşkilatının qərarını ləğv elədi və heç bir demokratik nizamnamə tələbinə sığışmayan bir qərar qəbul elədi. İndi cəmaatda belə bir təsəvvür var ki, güya mən müsavatdan özüm çıxmışam. Aslında mən də elə belədir. Qətiyyən, mən müsavatda özümü məclis üzvü hesab etməmişəm ki, qurultay demokratik qaydalara uyğun keçirilmədiyi üçün orada seçilən məclis üzvlərini mən legitim hesab eləmirəm. Özümü də legitim hesab eləmirəm. Ama ben partiyadan çıkmamışam, partiyadan geleceğimi dememişim. Ben partiyadan sadece bak bu yoldan azad edilmişler. Ve müsavatçılık, yalnız müsavat partiyasına bağlı bir mesele değil ki. Bu vaxtında Məhəmməd Əmin Dəstəyi de bunu deyip, biz harada olmağımızda nasıl olmayarak müsavatçılık ideologiyasının daşıyıcısıyız. Ben sadece olarak indi kənardan Müsavat Partiyası daxilində baş verənləri ürək ağrısından seyr edirəm. Heç bir daxili işlərinə falan da qarışmaq niyyətim yoxdur. Elçin Aztürk deyir ki, Müsavat Rəsulzadənin yadigarı idi. İndi o müsavatdan əsər əlamət qalmayıb. Partiya şəxsi mülkə çevrilir. Müsavat üçün bu qaranlığın sonu varmı? Yoxsa tarixən qoluşdur? Müsavatın bütün gücü onun demokratik tələblərə əməl etməsində və sahib olduğu ideologiyadaydı. O demokratik tələblər mənim fikrimcə tapdandı. Bu da müsavatın zəifləməsinə gətirir.
kendisi hesap edilsin ki bu gün müsallat zayıfdır. Bunu təkcə mən hesab eləsəydim, dərd yarıydım.